Salam, hər vaxtınız xeyir olsun. Diş ərpi və diş daşlarından qurtulmağın ən effektiv üsulunu sizə təqdim etməzdən əvvəl vitamin C haqqında mühüm məlumatı sizə çatdırmaq istəyirəm. Vitamin C-nin çatışmazlığı zamanı kollagen hasil olmur. Kollagen lifli struktur zülal olub, bədənin ümumi protein tərkibinin 25-30%-ni təşkil edir. Amin turşulardan ibarətdir. Qığırtaq, sümük, vətər, bağ, dəri kimi birləşdirici toxumalarda olur. Kollagenin çatışmazlığı nəticəsində qan kapilyar damarından sızıb qan axmaya səbəb olur. Ona görə də vitamin C çatışmazlığı zamanı diş ətindən qanlamalar olur. Diş xəstəlikləri olan gingivit, parodontoz kimi xəstəliklərdə məhz vitamin C-nin çatışmazlığı nəticəsidir. Vitamin C viruslar, bakteriyalar, göbələkləri məhv edir. Onun çatışmazlığı nəticəsində ağızdan pis qoxu gəlir ki, bu da bakteriyaların çoxalıb artmasının göstəricisidir. Vitamin C bədəndə böyük işlər görür. Histamin əleyhinə təsir göstərir, birləşdirici toxumanın yaranmasındakı rolu vardır. Xolesterinin öd duzlarına çevrilməsindəki rolu böyükdür. Bundan başqa böyrəküstü vəzi hormonu olan kortizolun yaranmasındakı rolu böyükdür və ən əsası infeksiyalarla mübarizədə vitamin C-nin rolu əvəzsizdir, danılmazdır. İndi isə diş ətinin, diş ərpi və diş daşlarının qarşısını almaq üçün ən effektiv üsulu nəzərinizə çatdırırım. Onun üçün 1/4 çay qaşığı soda, 1/4 çay qaşığı askorbin turşusu və 1/4 çay qaşığı 3% perikis götürürük. Yarım stəkan isti suya, ilıq suyla qarışdırırıq. Bura nanə və mixi də əlavə eləmək olar. Bütün bu ingredientləri yaxşıca qarışdırdıqdan sonra gün ərzində bir dəfə dişləri bununla təmizləyirsiniz. Vitamin C ilə zəngin olan qidalarla qidalanmanız vacibdir. Bunlar biber, yaşıl tərəvəzlər, limon və duzlu kələm aiddir. Ən əsas vitamin C ilə zəngin olan məhsullardır. Hamınıza can sağlığı arzulayıram. Özünüzdən müğayət olun.